إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا ما يهده الله فلا مضل له ومن يضلل فلا هادي له وأشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله صلى الله عليه وعلى آله وأصحابه ومن تبعهم بإحسان إلى يوم الدين أما بعد Deməli qardaşlar bugün götürəcəyimiz hədis Allahın izni ilə İmam Nəvavi rahimehullahın cəmlədiyi 40 hədisdən 4-cü hədisdir. İmam Nəvavi rahimehullah buyurur ki: "El-hədisur rabi" 4-cü hədis. Abu Abdurrahman Abdullah ibn Mes'ud radiyallahu anhu taala deyir ki: "Həddəsənə Rasulullah sallallahu aleyhi ve sellem və huva sadiqul mesduq." Deyir bizə Peygamber sallallahu aleyhi ve sellem, Allah'ın elçisi sallallahu aleyhi ve sellem rivayet etti. O da deyir, sadiqul mesduqdur. Yani hem özü sadiqdir, doğru danışandı ve hemçinin doğrulanandı. Yani dediği haberlerde, verdiği haberlerde doğrulanandı, təsdiqlənəndi. Deyir ki, Peygamber sallallahu aleyhi ve sellem, İnna ahadakum yujma'u khalquhu fi batni ummihi 40 yawman mutfa. Sizlerden birinizin yaratılışın cem olunması anasının bətnində 40 gün olur, nütfə halında. Summa yakunu alaqatan mislu zalik. Daha sonra bu müddət ərzində, yəni 40 gün laxtalanmış qan halında olur. Summa yakunu mudghatan mislu zalik. Daha sonra bu müddət ərzində ət parçası, kiçik bir ət parçası formasında olur. Yəni, yenə də 40 gün müddətində. Thumma yursalu ileyhi l-mələk fəyənfuxu fihi ruh. Daha sonra, bu üç mərhələdən sonra ona bir mələk göndərilir və o mələk ona ruh üfürür. Və yu'məru bi ərbə'i kəlimət bi kətbi rizqihi və əcəlihi və əməlihi və şəqiyin əv səid. Mələyə əmr olunur ki, 4 kəliməni yazsın, ruzisini, əcəlini, əməlini, bir də bədbəxt və ya xoşbəxt olacağını. Fəvallahi ləzi lə iləhə qayruh. Özündən başqa haqq ilah olmayan Allaha and olsun ki, İnnə əhədəkum ləyə'məlu bi'əməli əhlil cənnə. Sizlərdən biriniz deyir, cənnət əhlinin əməlini edər. Hatta ma yakunu beynehu ve beynaha illa zira'. Hatta deyir onunla hemen o cennet arasında ancak bir dirsek kalar. Bir arşın kalar. Fe yasbiqu alayhi'l kitab fe ya'malu bi amali ehli'n nar fe yadkhuluha. Sonra deyir yazı onu deyir qabaqlayar. Ve o cehennem ehlinin əməlini edər ve cehenneme daxil olar. وَإِنَّ أَحَدَكُمْ لَيَعْمَلُ بِعَمَلْ اَهْلِ النَّارِ Ve hemçinin sizlerden biriniz deyir, cehennem ehlinin əməlini edər. حَتَّى مَا يَكُونُ بَيْنَهُ وَبَيْنَهَا إِلَّا ذِرَعُ Hatta onunla o cennet arasında ona girmek, yani cennete daxil olmak arasında bir arşın kalar, bir dirsek kalar. فَيَسْبِقُ عَلَيْهِ الْكِتَبْ فَيَعْمَلُ بِعَمَلِ اَهْلِ الْجَنَّةِ فَيَدْخُلَهَا Ve o deyir, yazı yenedir, onu qabaqlayar. O cennet ehlinin əməlini edər və cennete daxil olar. Ravahul Buxari və Müslim. Bu hədisi İmam Buxari rahimehullah və Müslim rahimehullah rivayet ediblər ikisi də. Baxın qardaşlar, bu çox əzəmətli hədislərdəndir. Xüsusilə də qədər babında, qədər mövzusunda ən əzəmətli, mühüm hədislərdəndir. Yəni biz qədərə imanla mükəlləfik və buna iman etməliyik və birinci mərhələsi odur ki, biz bilməliyik ki, bütün səmalar və yer yaradılmamışdan 50 min il öncə nə olacaqsa hamısı lövh-ül mahfuzda yazılıb. Bu birinci mərhələ olaraq. Sonra ayrı-ayrı olaraq, müəyyən olaraq insanların qədərləri yazılıb. Bu ikinci. Üçüncü olaraq illik qədər var, qardaşlar. Hər il Qədir gecəsində illik olaraq qədər yazılır. Və Qədir surəsində də yəni bundan bəhs edilir və Qədir surəsinin bu cür adlanması da bəzi anlar deyir ki, buna görədir. Yəni həmən gecə illik qulların əməllərinin təqdir olunması, ruzilərinin, əməllərinin təqdir olunması təyin edilir. Və dördüncü mərhələ günlük olaraq təqdir edilir, yazılır.
Yəni bu 4 mərhələ nədir? Qədərin təqdir olunması və yazılması mərhələləridir. Və bizim də üzərimizə vacibdir ki, bu mərhələlərin hamısına iman edək. Çünki hamısı dəlillərlə, nasla sabitdir. Və Şeyx Abdülmüsin Əl-Abbad Hafizəullah hədisin şərhinə başlayır. Buyurur ki, hədisə başlamamışdan öncə Abdullah ibn Məs'ud radiyallahu anhu deyir ki, və huvas sadiqul məsdub. O doğru danışandır, sadiqdir, həmçinin doğrulanandır. Dedikləri, verdiyi xəbərlər təsdiq olunandır. Yəni, həm sözündə, həm də onun gətirdiyi bütün xəbərlərdə vəhy olduğu üçün təsdiq olunur. Təsdiqlənir, doğrulanır. Deyir ki, şeyx, burada İbn-i Məsud radiyallahu anhu hədisi rəvayət etməmişdən bu cür kəlimə istifadə eləməsi ona görədir ki, hədis qeybə aid bir hədisdir. Qeybdən olan xəbərlərdən bəhs edir hədisdə. Ona görə də hədisə girməmişdən öncə sanki bir xatırlatma edir ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm doğru danışandır və həmçinin danışdıqları təsdiqlənəndir. Çünki o, vəhidən danışır. Onun danışdığı ancaq vəhid. Yəni, qeyb elə bir şeydir ki, qardaşlar, onu heç kim bilə bilməz. Allahdan başqa heç kim bilə bilməz. Əgər kimsə qeybdən nəsə xəbər verirsə, bu da Allahın vəhi ilə ola bilər. Allah subhanahu wa ta'ala öz peyğəmbərlərinə, öz mələhlərinə istədiyini xəbər verir və onlar da ancaq bununla danışa bilərlər. Necə ki, Allah subhanahu wa ta'ala Nəcm surəsi 3-cü, 4-cü ayələndə buyurur ki, وَمَا يَنْتِقُ عَنِ الْهَوَى اِنْ هُوَ إِلَّا وَحِنْ يُوحَى. O öz nəfsi istəyindən deyir, danışmır. Peyğəmbər sallallahu aleyhi ve sellem haqqında buyurur ki, Allah azze ve celle o öz nəfsi istəyindən danışmır. Onun danışdığı ancaq ona təlqin edilən bir vəhidir. Yəni ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem qeybdən nəsə bir xəbər verirsə, deməli, bu ona təlqin edilmiş bir vəhidir və bizim də onu təsdiqləməmiz bizim üzərimizə vacibdir. Çünki onun danışdığı, verdiyi xəbərlər, etdiyi rəvayətlər hamısı doğrudur. Heç bir əskiklik ola bilməz, heç bir yanlışlıq ola bilməz. Hamısı doğrudur, Allahdan gələn vəhidir. Necə gəlibsə o cürdə təsdiqlənir. Və həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm verdiyi hökmlərin hamısı tam ədalətlidir. Tam ədalətdir. Heç bir nöqsan yoxdur. O elə bir ədalətdir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm verdiyi hökmlər elə bir ədalətdir ki, orada heç bir naqislik, heç bir zülüm, ədalətsizlik ola bilməz. Tam ədalətli bir şəkildədir onun bütün hökmləri. Niyə? Çünki öz hökmündən danışmır. Məxluqlar naqisdirlər. Özlərinə qalsa məxluqlar naqisdirlər, amma Peyğəmbər sallallahu aleyhi və səlləmi Allah azza və cəllə seçib və onu öz vəhi ilə izzətləndirib və onun verdiyi hökmlər Allahın hökmləridir. Allah azza və cəllə də kamil hikmət, qüdrət və ədalət sahibidir və burada heç bir nöqsan və heç bir naqislik, zülüm, ədalətsizlik ola bilməz. Ona görə də biz bu cür iman edib təsdiq edirik. Sonra buyurur ki, şeyx və hədisə gəldikdə buyurur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm yücmə'u xalquhu fi batni ummihi. Onun yaradılışı anasının bətnində cəm olur. 40 gün nütfə olaraq, 40 gün nütfə olaraq cəm olur. Yəni, burada cəm olur dedikdə nə nəzər tutulur qardaşlar? Qadının və kişinin suyu ananın rəhmində, ananın bətnində cəm olur. Birləşir və 40 gün müddətində insanın artıq yaradılışı bununla nə edir? Başlayır. Necə ki Allah Azza və Cəllə Quran-ı Kərimdə buyurur ki, "Xuliqa min ma'in dafiq." O, yəni insan axıdılan bir nütfədən yaradılmışdır. Tariq surəsi 6-cı ayə. Və həmçinin Allah Azza və Cəllə Mursalət surəsinin 20-ci, 21-ci ayələrində buyurur ki, Ələm nəxluqkum min mə'in məhin, fəcəalnəhu fi qararin məkin. Məgər biz sizi dəyərsiz bir sudan xəlq etmədikmi? Biz onu möhkəm bir yerdə yerləşdirmədikmi? Möhkəm bir yer deyəndə ananın bətni nəzərə tutulur. Dəyərsiz su da nütfə nəzərə tutulur. Dəyərsiz sudan yaratdıq və ananın bətnində onu yerləşdirdik. Və həmçinin onu da bilmək lazımdır ki, yəni hər sudan da, hər nütfədən də övlad olmur, uşaq olmur. Onu var edən, yaradan Allahdır. Onu var edən, o səbəbdir. Onu var edən,
var olmasını emreden yaradan Allah'tır. Necə ki Peygamber sallallahu aleyhi ve sellem Sahih Müslim'də gələn hədisdə buyurur ki: "Mə min kullil maniyyi yakunul veled." Hər menidən, yəni hər nütfədən övlad olmur. Səbəbdir, amma onu təsirli edən, onu gerçəkləşdirən, insana çevirən, yaradan Allahdır. Allah Azze ve Celle. Baxın qardaşlar, yəni bu ayələr, bu hədis, bunlar çox əzəmətli nəsihətlərdir. Və şeyx buyurur ki, burada kibirli olan insanlara, təkəbbürlü olan insanlara gözəl bir nəsihət var. İnsan deyir, öz keçmişini xatırlayanda, nədən yaraldığına baxanda, o kibirliyini, o təkəbbürlüyünü deyir, aradan qaldırır. Çünki o artıq fikirləşir ki, o dəyərsiz bir sudan yaradıb Allah Azze və Cəllə onu. Dəyərsiz bir sudan. İnsan öz yəni keçmişini xatırlayanda nə edir? O artıq böbürlənmir, təkəbbürlənmir. Xatırladır Allah Subhanə və Teala ona nədən yaradıldığını. Yəni, əvvəlin budur. Sənin yaradılışın bundandır. Dəyərsiz. Özü görsən deyir, dəyərsiz. Dəyərsiz, adi bir sudan. Nəyə təkəbbürlü eləyirsən? Aləmləri Rəbbi olan Allaha qarşı insan təkəbbürlü edir. Ona asi çıxır. Hətta o qədər həddini aşır ki, onu inkar edir. Əmirlərinə saygı duymur. Əmirlərini əskik görür. Biri deyir, dövrə uyğun deyil. Biri deyir, bizə uyğun deyil. Amma halbuki öz yaradılışını unudur. Ki, sən kim idin? Nə idin? Hardan gəldin? Şeyx Abdurrazak buyurur ki, bax, ey insan, sən deyir, gör, Allah subhanahu wa ta'ala sənə bunu xatırladır. Sən, insan, iki dəfə deyir, bövül yolundan keçmiş bir məxluqdur. Yaradılışın oradandır. Birinci atanın bövül yolundan, ikinci də ananın bövül yolundan. Və sonra gedəcəyin yer haradır? Yaxşı, gəlişin budur. Unutdun, təkəbbürləndin. Gedəcəyin yeri xatırla. Hara gedəsən? Təkəbbürlənə gəzirsən, amma gedəcəyin yer torpağın altı. Zülmət gecənin qaranlığından da qara, göz-gözü görmür. Qap qaranlıq torpağın altı və sənin o təkəbbürlü sifətivi, təkəbbürlü duruşuvu, şanıvı, şöhrətivi hamısı gedəcək orada. Heç biri qalmır. Və qurtlar sənin o təkəbbürləndiyin, o dik tutduğun başlığı, ətini yeyib qutaracaq. Yəni, realdır da bu, reallıqdır. Sən bunu düşünəndə neysən? Yəni, ibrət alacaq bir insan, ağıllı insan özünə gəlir. Təkəbbürlüdən əl çəkir, kibirlənmir. Amma yox, elə insan var ki, o da buna təsir etmir. O da buna təsir etmir. O da buna bir faydası vermir. Ona da Həsən Əl-Basri Rahimullah gözəl bir söz deyir. Deyir ki, kim Allahla yerin üzərində, torpağın üzərində Allaha qarşı ədəbli olmazsa, Allah onu torpağın altında, yerin altında onu ədəbləndirər. Ona görə nə qədər ki o hədə gəlməyib, torpağın üzərində nə qədər ki Allah Subhanə və Teala bizlərə nəfəsimizi gedib gəlməyə imkan verir, hələ ki tövbə qapısı açıqdır, biz Allaha qarşı ədəbli olmalıyıq. Allahın hədlərini, hüdudlarını aşmalı deyilik, qardaşlar. Bu bizim üçün bir xatırlatma olmalıdır. Yəni, nə istəyirsən ol, kim istəyirsən ol. Sən o vəzifəndən, adından, şanından, şöhrətindən, gözəlliyindən, gücündən, hamısından ayrılacaqsan, hamısından. Hətta sələflər, alimlər bu haqda danışa deyir, insandan ilk götürülən şey elə onun adıdır. O qürurlandığın ad. Bəzi insanlar oraya deyir, sən bilirsən mən kiməm? Mənim adım filan kəsdir. Get, harada sizdən soruş, mən filan kəsəm. Mən filan yerdə tanıyırlar, orada tanıyırlar, burada tanıyırlar, mən filan kəsəm. Adı kəsdirəndə bəzi insanlar titriyir ki, bu filan kəsdir. Amma öləndə deyil, ilk ondan alınan onun adıdır. Bir dənə xəbər olaraq gəlir, filan kəs öldü. Amma ondan sonra nə olur? Artıq onun dəfni, yulması, kəfənlənməsi gələndə deyir, hanı meyit? Hardadır? Meyidi yuyan gəlir, deyir ki, hardadır meyit? Deyirlər ki, buradadır. Gətirin, qoyun, meyidi belə qoyun, üzünü bura qoyun, ayağını bu tərəfə qoyun. Sonra kəfənlənir. Ha, gətirin cənazəni. Haradadır cənazə? Cənazəsini qılaq. Onsa deyir, gedək bastıraq. Ha, cənazəni belə qoyun, üzünü bura qoyun, çiynini bura qoyun. Adını sanan var, xatırlayan var, nə malını, mülkünü, şöhrətini, məqamını yox. Heç birisi, hamısı gedir. Yəni, bu ibrətdir, bu xatırlatmadır, qardaşlar. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, ölümü çox xatırlayın. Hətta İslamın əvvəlində Peyğəmbər sallallahu aleyhi ve sellem müəyyən o
batil əqidələrə, şirkə, bidətlərə görə qəbirsanlıqları ziyarət etməyə qadağan etmişdi. Amma daha sonralar artıq tövhid oturuşduqdan sonra insanlar şirklə tövhidin arasını ayıra bildikdən sonra deyir ki, mən sizə qadağan etmişdim qəbirləri ziyarət etməyə. Amma indi mən sizə icazə verirəm. Gedin qəbirləri ziyarət edin. Və bu da bizə ölümü xatırladır və ibrət almağı asanlaşdırır. Allah bizləri də ibrət alanlarda önəsin. Və sonra şeyx buyurur ki, bu hədisdə deyir, insanın yaradılışının dövrləri var. Peyğəmbər sallallahu aleyhi ve sellem burada bu hədisdə insanın yaradılışının dövrlərini deyir, xəbər verir. Birincisi dövr, nütfə halıdır və o az bir miqdarda sudur. İkincisi laxtaqan formasında bir az bir miqdardır. Qatılaşmış bir qana bənziyir. İkinci mərhələ budur. Üçüncü mərhələ ət parçasına çevrilir. Hansı ki biz ona embriyon deyirik. Və bu mərhələlərin üçünü də deyir Allah Azze və Cəllə Həc surəsi 5-ci ayəsində bizlərə xəbər verir. Uca Allah buyurur ki: "Ya eyyuhan nasu in kuntum fi raybin minal ba's fa inna khalaqnakum min turab." Əgər deyir siz yenidən yaradılışa şək şübhə edirsinizsə, həqiqətən biz sizi torpaqdan yaratmışıq. İlk dəfə torpaqdan yaratmışıq Adəm aleyhissalamı. "Summa min nutfə." Sonra nütfədən. Artıq Adəm aleyhissalamdan sonra nəslinin artımı nütfədəndir. "Summa min alaqa." Daha sonra laxtalanmış qandan. "Summa min mudğa." Sonra isə bir parça ətdən. "Muxallaqatin və qeyri muxallaqa." Şəkil verilmiş, bir formaya salınmış ət parçasından və ya formaya salınmamış. Bir formaya salınmış və ya salınmamış, tam formaya salınmamış, şəkilə salınmamış ət parçasından biz sizi yaratmışıq, cəm etmişik. Yəni sizin yaradılışınız bu mərhələlərdən keçir. Sonra Möminin surəsində Allah Azza və Cəllə bu yaradılışın mərhələlərini daha təfsilatlı bir şəkildə verir. Bax, bu Həc surəsinin 5-ci ayəsində 3 dənə mərhələdən keçir. 3 dənə mərhələdən, yarhamuk Allah. Torpaq, sonra nütfə, sonra laxta qan, sonra isə ət parçası. Torpağı da saysaq 4 mərhələ, yəni ilk yaradılışdır. Ondan sonraki yaradılış isə 3 mərhələdə. Möminin surəsinin ayələrində isə Allah Subhanahu wa Taala 7 hissəni, 7 mərhələni izah eləyir. 7 mərhələni xəbər verir. Möminin surəsinin 12-ci, 14-cü ayələrində. Uca Allah buyurur ki: "Və laqad xalaqnal insana min sulalatin min tin." Biz deyir insanı torpaq cövhərindən deyir yaratdıq. Bir palçıq cövhərindən. İlk yaradılış, birinci dövr budur. Torpaqdan, palçıqdan ilk insan Adəm aleyhissalamın yaradılışıdır. Bax bu dövrləri yadda saxlayın. Birinci dövr. "Summa ce'alnahu nutfatan fi qararin makin." Daha sonra biz onu möhkəm bir yerdə, yəni ananın bətnində nütfədən yaratdıq. İkinci mərhələdə nütfədən. "Summa xalaqna nutfata 'alaqa." Daha sonra bu nütfədən biz laxtalanmış qan yaratdıq. Bu üçüncü mərhələ. "Fa xalaqna al-'alaqata mudghatan." Daha sonra həmin o laxtalanmış qandan artıq ət parçası yaratdıq. Bu dördüncü dövr. فَخَلَقْنَا الْمُضْغَةَ عِظَامًا Və həmən o ət parçasından sümükləri yaratdıq. Ardıcıllıq. Beşinci. فَكَسَوْنَا الْعِظَامَ لَحْمًا Sonra həmən o sümükləri ətlə örtdük. Ona sanki əti geyindirdik ona. Bu da altıncı dövr. ثُمَّ أَنْشَأْنَاهُ خَلْقًا آخَرٌ Daha sonra isə onu tam yeni bir xəlq olaraq, yeni bir yaradılış olaraq, başqa bir məxluq olaraq onu xəlq etdik. Bu da 7-ci. Artıq yeni bir məxluq olaraq insan yaradıldı. Fətəbərakallahu əhsənul xaliqin. Yaradanların ən yaxşısı olan Allah həqiqətən xeyri və bərəkəti bol-bol olandır. Bu da Allah Subhanahu wa Taala'nın sonsuz elmidir. Öz yaratdığını özü kimi ən gözəl bir şəkildə başqası xəbər verə bilməz. Və burada deməli qardaşlar, bu mərhələlərdə insanın yaradılışının mərhələləri var. Və şübhəsiz ki, bax insanı bu cür mərhələlərdən təhsilatlı bir şəkildə hansı ki Allah Subhanahu wa Taala burada xəbəri verir. Bu cür insanı yoxdan var edən Allah onu öldükdən sonra da yenidən diriltməyə də qadirdir.
Necə ki səni yoxdan yaradır və səni o dəyərsiz sudan, ondan da öncə torpaqdan, sonra dəyərsiz sudan və səni sonra öldükdən sonra çürüyüb, hətta ətin, sümüyün çürüsə belə yenə də səni eyni ilə yaratmağa Allah qadirdir. İbn Abbas radiyallahu anhümə deyir ki, Allah insanı 7-dən yaradıb. Yəni 7 dövrdən, 7 mərhələdən. Sonra bu Müminin surəsinin bu ayələrini oxuyur. Bunları gətirir. Təfsilatsız olan o 3 mərhələdə 120 gün keçir. 120 gün çəkir bunları. 40 gün nütfə, 40 gün laxtalanmış qan, sonra 40 gün artıq ət formasında. Bu 120 gün eləyir bunlar. 120 gündən sonra, həmən bu müddət keçəndən sonra artıq ona ruh üfürür. Mələk göndərilir və o mələk ona ruh üfürür. Artıq o ət parçası sağ bir insana çevrilir. Və bundan öncə deyir, o meyit idi, ölü idi. Ruh üfürülməmişdən öncə ölü idi. Ruh üfürüləndən sonra isə sağ bir insan olur. Və Quran-ı Kərimdə başqa ayədə Allah Azə və Cəllə kafirlər haqqında buyurur ki, Qalu Rabbana emettena snateyni və ahyaytena snateyn. Kafirlər deyəcəklər ki, ey Rəbbimiz, sən bizi 2 dəfə öldürüb, 2 dəfə dirilttin. Bu da Qafir surəsi 11-ci ayədə. Birinci ölümə gəldikdə şeyx buyurur ki, birinci ölüm insana ruh üfürülməmişdən öncədir. Ananın bətnində olarkən ruh üfürülməmişdən öncə o ölü idi. Və sonra ona ruh üfürülür və o həyata gəlir. Artıq onun həyatı ananın bətnində olarkən artıq başlayır. Ta ki ölənə kimi. Ölüm, həyatdan qabaqki ölüm və sonra əcəli çatıb ömrü bitənə qədər olan həyatı. Bir ölüm, bir həyat. Sonra ikinci ölümü baş verir insanın. O da onun artıq əcəli dolandan sonra, ömrü bitəndən sonra artıq ölür. Bu artıq yenə ikinci ölüm və sonra isə həşr günündə onu yenidən dirildilir. Və bu iki ölüm və iki həyatdır. Və şeyx buyurur ki, burada iki ölümün, iki həyatın bəhs edilməsində bərzax aləmini inkar edəcək bir şey yoxdur. Bərzax aləmi də insanın artıq ikinci ölümündən dirilişinə qədər olan aradakı vaxtdır. Hansı ki, bu da Quran və sünnətdə bu sabitdir ki, yəni insan öldükdən sonra qiyamət günü dirilənə qədər bərzax aləmində olur. Və həmən o bərzax aləminin də neyməti və əzabı olur. Və bu bərzax aləminə insanlar qəbir həyatı deyir. Qəbir həyatı adlar. Niyə? Çünki insanların çoxsunun qəbirdə bastırıldığına görə, dəfin edildiyinə görə bu qəbir həyatı adlandırılıb. Amma bu həyatın adı əslində nə deyib? Bərzax aləmi. Bərzax aləmi. Yəni o bizim ölüləri dəfin etdiyimiz qəbirlə onun əslində əlaqəsi yoxdur. Çünki bu qeyb aləmidir və qeyb aləminin biz keyfiyyətini bilmirik. Məsələn, Allah qorusun, Allah sonumuzu xeyirlə eləsin. Elə ölülər var ki, heç onların qəbri yoxdur, düzdür. O demək deyil ki, onların qəbir həyatı yoxdur. Onların bərzax həyatı yenə də var. Ta ki, yenidən həşr olunana qədər onlar bərzax aləmində gözləyəcəklər. Və bu, şeyx buyurur ki, həmən bu 4 mərhələlərdir. Hansı ki, Allah Azə və Cəllə onu başqa bir ayədə buyurur ki, وَهُوَ الَّذِي أَحْيَاكُمْ ثُمَّ يُمِيتُكُمْ ثُمَّ يُحْيِيكُمْ اِنَّ الْاِنْسَانَ لَكَفُورٌ Sizi deyir, ilk yaradan odur. O deyir, sizi təkrarən öldürəcək, sonra yenə dirildəcək. İnsan isə deyir, həqiqətən nankordur. Həd surəsi 66-cı ayə. Sonra Bəqərə surəsinin 28-ci ayəsində Allah subhanə və tələ buyurur ki, كَيْفَ تَكْفُرُونَ بِاللَّهِ وَكُنْتُمْ أَمْوَاتًا فَأَحْيَاكُمْ Siz deyir, Allah'ı necə deyir inkar edirsiniz? Siz Allah'ı necə inkar edirsiniz ki, siz ölü idiniz? O sizi deyir, diriltdi. Bax, həyatdan öncə olan ölüm halı. Məsələn, ananın bətnində ruh öfürülməmişdən öncə insan ölü idi. O sizi diriltdi. ثُمَّ يُمِيتُكُمْ ثُمَّ يُحْيِيكُمْ ثُمَّ إِلَيْهِ تُرْجَعُونَ Sonra sizi öldürəcək yenə də. Sonra yenə dirildəcək və sizin son qayıdışınız da onadır. Yenə də Allaha qaytarılacaqsınız. Ana bətnində olan həmən o embriyona ruh üfürüldükdən sonra əgər o ölü olaraq doğularsa ona yəni, normal
insanın normal doğumda olan əhkamlar ona tətbiq edilir. Məsələn, öldüyü ölü olaraq doğulub, o yuyulur, kəfənlənir və həmçinin onun onu doğan qadın ruh üfürüləndən sonra, 120 gündən sonra artıq o uşağın anası hesab olunur və həmçinin o nifas müddətini keçirməlidir. Həmən onun müddəti də artıq nifas müddəti sayılır. Həmən müddətdə namaz qılmır, oruç tutmur və nifas halını keçirir. Bax, çox təəssüflər olsun ki, bu günlərdə, bu zamanımızda bizim insanların çoxunun, bir çoxunun cahil olduğu, bilmədiyi məsələlərdən biridir. 4 ay, 5 ay, 6 ay, 7 ay, yəni həmən aylarda olan uşaqlar ölü olaraq doğulduqda nə edirlər? Onu lazımsız bir ət parçası kimi alıb atırlar və ya hansı bir zibilliyə və yaxud da ki, aparıb ən yaxşı halda aparıb bir yerdə basdırırlar. Amma halbuki ona normal uşağa tətbiq edilən İslam əhkamları tətbiq edilməlidir. Yuyulmalıdır, kəfənlənməlidir. Cənazə namazı qılınmalıdır və müsəlmanların qəbirsanlığında basdırılmalıdır. Bəli, ad da qoya bilər, ad da qoya, hətta valideyni onun üçün əqiq də kəsir. Oğlandısa 2 dənə, qızdısa 1 dənə. Qoç olaraq əqiq. Normal uşaq kimi ona nə edir? Müamilə edir. Amma çox təəssüflər olsun ki, bu yəni cahil qalınmış məsələlərdəndir və bunu da insanlar arasında yaymağa, onları bunu öyrətməyə nə var? Ehtiyac var. Amma əgər deyir, bu müddətdən, həmən bu 120 gündən öncə ölərsə, artıq onda o yaradılışın o formaları izhar olmadan öncə bu əhkamlar ona tətbiq edilmiş. Bu əhkamlar ona tətbiq edilmiş. Məsələn, qadın namazına, orucuna davam edir. Bu həddi ayıran nədir, qardaşlar? 120 gün. 120 gündən öncə olarsa bu tətbiq edilmir. 120 gündən sonra isə bunlar tətbiq edilir. Ananın bətnində İnsan üçün həyat və ölüm cəm olur. Ruh üfürülmədən öncə ölü və ruh üfürüldükdən sonra isə həyat.